Hər vaxtınız xeyir. Reket jurnalistlər yenidən fəallaşıblar. Bir neçə gündür ortalığa belə bir faktlar çıxır ki, onlar şəhidlər haqqında məlumat dərc etmək, yaxud da reportaj hazırlamağın qarşılığında şəhid ailələrindən 100 manat pul istəyiblər. Jurnalistikanı asan qazanc yolu tapanlara qarşı hansı tədbirlər görülməlidir bu və ya digər məsələləri? APA qrupun rəhbəri Vüsalə Mahırqızı ilə birlikdə müzakirə edəcəyik. Xoş gördük Vüsalə xanım. Xoş gördük. Vüsalə xanım, bu yaxınlarda az öncə qeyd etdiyim kimi belə bir fikirlər səsləndi ki, reket jurnalistlər şəhid ailələrindən pul alırlar. Hətta bununla bağlı sizin əməkdaşlarınız da video sujet hazırlamışdı, təfərrüatlar Elentazda getmişdi. Ümumiyyətlə, reket jurnalistlər son vaxtlar niyə bu qədər fəallaşıblar? Açı... Mən düşünmürəm ki, onlar son vaxtlar fəallaşıblar. Ümumiyyətlə, illərdir ki, biz reket jurnalistlərlə belə deyək, mübarizə aparırıq. Ümumiyyətlə, jurnalist adının açığı reket və yaxud da bu cür deyək ki, şəxslərlə bir yerdə çəkilməsini şəxsən mən heç vaxt qəbul eləməmişəm və Mətbuat Şurasının idarə heyətində də dəfələrlə bununla bağlı bizim müzakirələrimiz olanda, müxtəlif qara siyahlar hazırlanında mən hər zaman bildirmişəm ki, əslində bu jurnalistikadan daha çox ümumilikdə bir cəmiyyətin problemidir və biz nəzərə almalıyıq ki, bu peşədən su istifadə edənlərin sayı hədsiz dərəcədə çoxalıb. Burada müxtəlif səbəblər var. İndi yəqin irəliyən dəqiqələrdə həmin səbəblərdən danışacaq. Bir şey nəzərə almaq lazımdır ki, əvvəla təbii ki, bu bizim alibimiz deyil, amma bütün peşələrdə var. Məsələn, biz necə ki, həkim adından istifadə edən dələduzlar görürük, müəllim olmuyor, müəllim adından istifadə edən dələduzlar görürük, belə deyək ki, iş adamlarının adından istifadə edən işbazlar görürük. Hətta müxtəlif vaxtlarda çox tez-tez hüquq mühafizə orqanları müxtəlif dövlət qurumlarının adlarından istifadə edən işbazlar görürlər. Bunlar da jurnalist deyirlər, amma jurnalistlərin adından istifadə edən dələduzlardırlar. Yəni, bunlar dələduzluq ittihamı ilə ittiham olunacaq şəxslərdirlər, dələduzlardırlar və sadəcə olaraq jurnalistikada bunların sayı sözün həqiqi mənasında, yəni jurnalistlərin adından istifadə edən dələduzların sayı digər peşə sahələrində istifadə olunan, yəni digər peşə sahiblərinin adından istifadə edən dələduzların sayından çoxdur. Bunun bir neçə səbəbi var. Birinci səbəb ondan ibarətdir ki, jurnalistika bugün Azərbaycanda jurnalistlərin heç bir vahid reyestri yoxdur və hazırda Azərbaycan Respublikasının qüvvədə olan kütləvi informasiya vasitələri haqqında qanunda da jurnalist anlayışı yoxdur. Çox yaxşı ki, bizim yeni hazırlanan media haqqında qanunda artıq, yəni qanun layihəsində artıq bu anlayış var. Yəni jurnalist kimdir konkret olaraq? Bugün belə deyək ki, heç bir hətta vəsiqəsi olmayan, öz-özünə vəsiqə təsis edə bilən, belə deyək, özü yalnız bir telefonla istənilən bir sosial media platformasında özünə səhifə yaradan vlogger, blogger, müxtəlif siyasi, ictimai aktivistlər və s. insanlar, hətta sosial şəbəkələrdə mütəmadi olaraq canlı açan və heç bir belə deyək ki, efir şəraiti olmayan insanlar da özlərini jurnalist adlandırırlar, jurnalist kimi gedirlər, ixtiyari bir şəxsin problemini çəkirlər, işıqlandırırlar, onların heç bir müəssisə anlayışı yoxdur. Yəni, jurnalist redaksiyasına malik deyirlər, media subyekti deyirlər və jurnalist deyirlər. Sadəcə olaraq, bugün biz bu adamları siz niyə jurnalistin adından istifadə eləyirsiniz deyə ittiham eləyə bilmirik. Səbəb nədən ibarətdir? Dediyim kimi, jurnalist və media subyekti anlayışının tərifi yoxdur. Qanunda belə bir şey yoxdur ki, hara media subyektidir və kim jurnalistdir? Artıq bizim yeni media haqqında qanun, mən çox ümid edirəm ki, parlamento qanunu çox tezliklə, yəni növbəti payız sesiyasında qəbul edəcək. Çünki o qanun qəbul olunandan sonra artıq qanunda da nəzərdə tutulduğu üçün media qurumlarının vahid reyestri yaranacaq və jurnalistlərin vahid reyestri yaranacaq, vahid jurnalist vəsiqəsi olacaq və jurnalist adını daşıyan adamlara indi yeni media haqqında qanunda verilmiş anlayış var. Yəni jurnalist, ali təhsilli, bu sahədə işləyən, müstəqildə işləyə bilər və yaxud da hansısa bir media subyektinin tərkibində də işləyə bilər, amma bu sahədə informasiya toplayan və o informasiyanı satan, bunu gəlir yeri hesab edən və bununla həyatını, yaşayışını keçirən peşəkar insandır. Yəni, necə ki, həkim diplomu əsasında gedir, işləyir və belə deyək ki, özünün
tibbi biliklerini satır ve bunun neticesinde yaşayır. Eynen jurnaliste de artık bu anlayış verilir ve bundan sonra artık bu çiçeklenmenin, bu reçet jurnalistika ifadesiyle dediğimiz, yani bizim sahemizden dərəduzların istifadə olunmasının karşısı kəskin şekilde mən hesab edirəm ki, alınacaq. Çünkü o media reyestrinde jurnalist kimi qeydiyyata düşmək üçün deməli, standartlar var. Mən sizə qeyd edeyim ki, biz onu artıq dünən ilə APA Media Qrupda Media Agentliyinin rəhbərliyi ilə yeni media haqqında qanun layihəsinin böyük bir müzakirəsi keçirildi və orada da bütün bu anlayışlar ətraflı şəkildə müzakirə olundu, diskusiya açıldı, qanun layihəsinin təqdimatı oldu və mən gördüm ki, yaxın bizim ölkələr ki var, Türkiyə, Rusiya, hətta Avropada kimlərə jurnalist deyilə bilər? Bizdə qoyulmuş standartlar onlardan çox azdır. Çox azdır. Mən düşünürəm ki, gələcəkdə inşallah bəlkə o qanun layihəsini ikinci dəfədə bir baxmaq lazım ola bilər 10 il sonra. Yəni, indiki şərtlər daxilində Azərbaycanda çox minimal şərtlər qoyulub ki, kimlər jurnalist ola bilər. Amma bugün bizim bazarda olan insanlar, bugün özünə jurnalist deyən insanların çox böyük əksəriyyəti, ümumiyyətlə, heç o şərtlərin yanından keçmirlər, indi qoyulan şərtlər. Mən hesab edirəm, o şərtlər, yəni media reyestri hazır olandan sonra və vahid jurnalist vəsiqəsi sistemini biz gətirəndən sonra media agentliyinin jurnalist vəsiqələri üstün hesab olunmalıdır. Artıq hər kəs öz vəsiqəsi ilə gedib, mən də jurnalistəm anlayışı ilə ortada olmamalıdır və bundan sonra biz bu reçetçiliğin karşısını ala bilərik. Yoxsa indi herkes gedir, özünə bir vöyn açır və o vöyn açdığı vöynlən də özü üçün bir vəsiqə çap edir və mən jurnalistəm deyir, düşür bu cür qapılara və vəziyyət görür hansı həddə çatıb ki, biz indiyə kimi bilirdik, xırda məmurların məmurları şantaj edirlərdi. Burada açıq danışaq ki, məmurların da kifayət qədər günahı var. Çünki onlar xüsusilə orta və aşağı məmur təbəqəsi bu cür jurnalist adından istifadə edənlərin şantajına çox tez boyun əyirlər. Xəstəxana baş həkimləridir, məktəb direktorlardır, bunların əsas bələdiyyə rəhbərləridir, məzil istismar sahəsinin rəhbərləridir, bunların əsas qazanç yerləri bunlardır. Və son zamanlar belə bir, daha yeni bir, belə deyək, reçetlik növü mövcud olub. Mən özüm bunu sosial şəbəkələrdən izləyirəm. Bu da nədən ibarətdir? Sosial problemlərin çəkilişinə pul istəyirlər insanlarda. Yəni, pulla kimisə sosial problemini çəkirlər, işıqlandırırlar və bunu özlərinin dolanışıq yeri hesab edirlər və bu barədə mediada, yəni sosial şəbəkələrdə açıq elanlar verirlər ki, biz bu cür, yəni filan qiymətə sosial problemləri çəkirik, işıqlandırırıq. Yəni artıq iki tərəfli bir reçetçilikdir. Bu həm vətəndaşdan vəsait alırlar sosial problemləri çəkmək üçün, sonra isə həmin sosial problemlərin həllinə güya vasitəçi olmaq üçün və yaxud da onu qabartmamaq üçün məmurdan vəsait alırlar. Və bu cür, belə deyək ki, bir ikili bir yeni bir reçetçilik növü başlayıb. Bu sonuncu hadisə isə şəhid ailələri və bizim qazilərin problemlərini işıqlandırmaq üçün vəsait alırlar. Bu isə artıq bilirsiniz, mən hesab edirəm ki, burada artıq söhbət bizim peşiyə toxunmaqdan getmir. Ümumilikdə insani dəyərlərə, mənəvi dəyərlərə qarşı, yəni insan nə qədər belə deyək, mənəviyyatını itirmiş ola bilər ki, o insanlardan, o şəhid ailələrindən, şəhid analarından vəsait istəyə mənə çox pis təsir elədi. Hətta orada şəhid analarından biri demişdi ki, mən övladımın qan pulundan. Yəni, mən onun üçün ayrılmış qan pulundan verdim o vəsaiti və mən gördüm sosial şəbəkələrdə də, digər bəzi müzakirələrdə də bizim bəzi həmkarlarımız da o insanları qınayırlar ki, yəni niyə verirlər, axı bu şəhid ailələrinin, bu şəhid valideynləri də gərək verməyirlər. Açığı mən o insanları qınamıram. Niyə? Çünki bu insanlar ən əziz varlıqlarını itiriblər və onlar haqqında çəkilmiş kiçik bir sujet, onlar haqqında olan kiçik bir məlumat belə onlar üçün təsəllidir və bunu belə deyək, özləri üçün bir təsəlli hesab edirlər və biraz da övladlarının qarşısında bir borç hesab edirlər ki, onun xidməti hansısa bir platformada işıqlandırılsın. Amma mən onların hamısına müraciət edirəm ki, yəni bunlara aldanmasınlar, onlara bu cür müraciətlər olanda hüquq mühafizə orqanlarına müraciət edəsinlər və biz, sizin də televiziya, bizim də media qrup, digər bizim televiziyalarımız, böyük media orqanlarımız, biz hər birinə onların ad günləri olduqca yad edirik, çəkirik və mən şəxsən öz adıma söz verə bilərəm ki, yəni bizim məqsədimiz bundan ibarətdir ki, APA Media Qrupda sonuncu vətən müharibəsində bizim şəhid olmuş 3000-ə yaxın şəhidimiz var. Onların
her biri hakkında reportaj gelecek. Sadece zaman meselesidir. Yani her gün belə deyək ki, bunu eləmək olmur. Yani zamanla bir neçə il ərzində onların hamısı hakkında küçük sujetler, filmler hazırlanacak ve bu barədə yani bunlar yayılacak. Siz de edirsiniz bunu deyim ki, başka herkes edir. Onsuz da böyük media qurumları edir. Yani bu vasitə ilə onlardan vəsait isteyen olanda hüquq mühafizə orqanlarına dərhal müraciət eləsinlər. Yani bu ölkədə belə deyək, dövlət, yaşat fondu yaradıb bunun için, bütün dövlət qurumları, ölkə prezidenti ayrıca bir xüsusi komissiya yaradıb onların problemleri ilə məşğul olmaqla bağlı. Belə bir vəziyyətdə heç kimin həddinə və cəsarətinə deyil ki, şəhid ailəsinin, ümumiyyətlə təkcə jurnalistlərdən getmir, istənilən bir peşə sahibi, əgər onlardan bunun karşılığında, xüsusilə şəhid övladlarının xatirəsinin əbədiləşdirilməsi, xatirəsinin yad olunması ilə bağlı vəsait istəyirsə, onların ilk kişi hüquq mühafizə orqanlarına müraciət eləmək olmalıdır. Mən belə hesab edirəm və elə mediaya da müraciət eləmək olmalıdır ki, biz onların bu problemini də işıqlandıraq. Bəli. Müsələ xanım, necə düşünürsünüz? Bəlkə belə hallar cəzasızlıqdan da və yaxud da hər hansı bir tədbirlərin görülməməsindən yaranır. Bilirsiniz, mən hesab edirəm ki, açığı dediyim kimi, bu faktla əlbəttə burada bir ictimai qınaq olmalıdır. Yəni bu ictimai qınaq məsələsi və Mətbuat Şurası uzun illərdir, elə jurnalistlər də uzun illərdir bundan məşğuldurlar. Bəlkə də biz, bəlkə deməyim, elə istisnası olaraq biz Azərbaycanda yəqin ki, o reytinglərdə birinci yerdir ki, öz peşəmizdə olan bütün mənfilikləri özümüz deyirik, müzakirə edirik və bunun üstündə tənqid edirik. Amma əlbəttə ki, dediyimiz kimi, bu bizim peşə sahibləri deyirlər. Mən o adamları heç bir halda jurnalist hesab eləmirəm. Onların heç bir halda Azərbaycan jurnalistikasına aidiyyatı yoxdur. Bunlar sadəcə jurnalistlərin adından istifadə edən bir qrup dələduzdurlar. Dələduzluq konkret cinayət əməlidir və bundan hüquq mühafizə orqanları məşğul olmalıdırlar. Əlbəttə ki, kütləvi şəkildə insanların həbs olunmasını mən əleyhinəyəm. Amma məsələ ondan ibarətdir ki, faktiki olaraq bugün baş verən hadisələr kütləvi şəkildədir. Heç olmasa bunların bir neçəsini cəzalandırmaq və digərlərinin isə islah olunması üçün iş aparmaq olar. Bu birinci məsələ. İkinci məsələ bu faktı və bundan heç kim inciməməlidir ki, Azərbaycanda baş şəhərinin mərkəzində fəaliyyət göstərən Azərbaycan nəşriyyatında biz əgər bugün saysaq, bir 10-15 normal qəzet və yaxud da media qurumunun ofisi var. O boyda bir bina, o boyda bir şirkət yer, belə deyək, şəhər mərkəzində ora faktiki olaraq o cəmiyyətin reçet jurnalistlər adlandırdığı jurnalistlərin konkret şəbəkəsidir və orada bir sxemləşmiş cinayətkar şəbəkə fəaliyyət göstərir. Bunlara bir məlumat birinə gəlir və o öz aralarında orada müzakirələr aparırlar, sonra onu bölürlər, müxtəlif formada həmin adamın üzərinə hücuma keçirlər, həmin insanlarla bağlı materialları yazırlar və onların qəzetlərini, saytlarını da kim soxmur. Sadəcə özləri aparıb birbaşa həmin ünvanı atırlar və yaxud da həmin rayonda o biabırçı materialları kimdən ki yazıblar və onu yayırlar. Yəni, məsələn, bir dəfə bizə bir, mən danışıram indi, yadıma düşür, bir neçə elə ver, bir sayğılı bir baş həkim xanım idi. Müraciət eləmişdi, mən gəldim işə və gördüm ki, o bizə şikayət üçün gəlir və çox da pis bir vəziyyətdə idi açığı xanım. Çox belə danışdıq, çox savadlı, çox elitar bir xanım idi. Bu xanım haqqında neysə belə adı da, Günəşin səsi idi, Günəşin kölgəsi, neysə belə bir adda bir qəzet idi. Və bunlar nə eləmişlər? Biabırçı bir material yazmışdılar və aparmışdılar rayonda. Bu özü, bütün qonşuları, bunun həkimlərinin hamısının qapısının ağzına o qəzeti atmışdılar. Bu faktiki olaraq mənəvi bir terrordur insanlara qarşı və təbii ki, bunun qarşısında cəza olmalıdır. Yəni, hüquq mühafizə orqanları, mən hesab edirəm ki, biraz daha sərt tədbir görməlidirlər. Yenə deyirəm, mən insanların həbsinin əleyhinəyəm. Amma cinayət faktı varsa, o araşdırılmalıdır və bununla bağlı konkret tədbirlər görülməlidir. Çünki artıq bəlkə də o yəni müəyyən məsələlərlə bağlı. Bəzən də bizim insanlarımızda bilirsiniz, humanist bir yanaşma var. İnsanlar 50 manat, 100 manat deyir, əşi olsun da vermişəm, gedib deyir, insandır belə filan. Hətta bir neçə dəfə olub, açıq deyirəm, mənim özü yaxın qohumlarım. Vəsait veriblər, sonra zəng edirlər ki, bir jurnalist gəlmişdi. Deyirəm, onlar jurnalist deyil. Yəni, bu insanların jurnalist olmadığını ən azı mən sizə izah eləyə bilirəm, bilməliyəm ki, bunlar jurnalist deyirlər. Bunlar jurnalistikanın adından istifadə edən dələduzlardırlar və bu insanlara heç bir formada vəsait vermək lazım deyil. Əlbəttə. Burada bir də cinayətdən çox daha çox məlumatsızlıq var. Təbii. Yəni, nəyə görə?
Biri təklif edir, digəri də razı olur. Bəli. Artıq burada məlumatsızlıq var. Məlumatsızlıq var, əlbəttə. Amma burada bir başqa fakta var. Mən sizə deyim, bu yaxınlarda, mən onu deyirəm başqa bir televiziyada deyim, bu yaxınlarda mənə bizim rayonlardan birinin icra başçısı zəng elədi, gənc kadrlardan biri. Və orada bizim bir layihəmiz var. Yəni bizim bütün belə deyək ki, media qurumları bunu eləyir. Biz də Azərbaycan dövlətinin, Yaşat Fondunun, bizim şəhid, bayaq da dedim mən, şəhid ailələri, qazilərə göstərdiyi dəstək, onlara olan qayğı və eyni zamanda ümumiyyətlə onların işıqlandırılması, onların cəmiyyətə tanıdılması istiqamətində bir layihəmiz var. Növbəti dəfədə həmin rayonlardan birində bir qazimizin ayaqlarına iki ayağı da onun döyüşdə iki ayağını itirib və ona protez vermişlər və biz oradan bir reportaj hazırlamaq istəyirik. Yəni adam yenidən hesab edir ki, ona ayaqlar verilib. Onun o sevinci, ailəsinin o sevinci, bir növ belə deyək, həyata qazandırılması. Bununla bağlı bir reportaj eləmək istəyirik və təbii ki, onun belə deyək, dəqiq ünvanının tapılması üçün biz müraciət eləmişdik icra hakimiyyətinə. İcra hakimiyyətində bildirmişdilər ki, bəs bu, bir də gördüm icra başçısı mənə zəng edib ki, bilirsiniz, dedi, bu adda bir müxbiriniz varmı sizin? Soruşdu, dedim, var və lazımdırsa biz sizə dərhal akreditasiya məktubu da göndərək onun adı ilə bağlı ki, gələcəkdə problem çıxmasın. O dedi ki, Sağ xan, bilirsinizmi bu niyə yaranır? Çünki məşhur media qurumlarının adından artıq istifadə elementləri başlayıb. Məsələn, bəli, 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 bəli. Dedi ki, bu yaxınlarda bizim məşhur televiziyalardan birinin adında cəmi bir hərfi dəyişməklə özlərinə vəsiqə düzəldiblər, eyni ilə həmin televiziyanın mikrofonunu hazırlayıblar və gediblər bir şəhid ailəsinin yanına. Və ona deyiblər ki, biz bu televiziyadan gəlmişik, 150 manat vəsait alıblar. Və bir neçə gün keçib şəhid ailəsi müraciət edib ki, bəs nə oldu bunlara? Reportajı oturmuşuq, kanala baxırıq, görmürük belə bir reportaj. Buna bir cəmi 7 abunəçisi olan bir YouTube kanalını atıblar ki, buradadır reportaj. Və həmin adamlar gəliblər icra hakimiyyətindən təbii ki, müraciət ediblər ki, bəs bizi belə bu cür allatdılar və məlumatlandırıblar. Artıq mən artıq burada nə o şəhid ailəsini qınaya bilirəm açığı, nə tutaq ki, bizim əməkdaşımıza müəyyən qədər belə deyək sərhət yarada və mənlə dəqiqləşdirmək istəyən icra hakimiyyətini qınayıram. Çünki yəni adda bir hərfi dəyişdirməklə və yaxud da o eyni logo, eyni formada bu artıq həm də müəllif hüquqlarını uğurlamaqdır. Yəni onlar doğrudan sözün həqiq mənasında elə ağla gəlməz üsullardan istifadə edirlər ki, bəzən məlumatlı insanlar belə, yəni bu üsuldan allana bilirlər. Əlbəttə amma dediyim kimi bizim bütün vətəndaşlarımız elə bizim də sizin də bu verilişlər vasitəsilə o araşdırmaları aparmaq vasitəsilə aparmaqla məqsədimiz ondan ibarətdir ki, insanlarımız bilsin ki, ölkədə məşhur olan, böyük olan media qurumları heç bir şikayətçidən, şikayətin işıqlandırılması üçün vəsait tələb eləmir. Heç bir şəhiddən, heç bir xidməti olan adamdan vəsait tələb olunmur. Media qurumlarının, bəlkə kimlərsə eşidiblər, amma media qurumlarının çəkiliş eləmək üçün vəsait tələb eləmələri bu rəsmə aqla olur və bu ancaq reklam şərtləri ilə şirkətlərlə bağlı olur, hansısa PR kampaniyalarla bağlı olur. Amma bunun heç bir halda vətəndaşa, heç bir halda Azərbaycan dövlətinin qarşısında xidmətləri olan şəhidlərimizə, qazilərimizə aidiyyəti yoxdur. Yəni, bəli, mən sizdən tamamilə razıyam ki, bir çox hallarda bu məlumatsızlıqdan olur. Bir çox hallarda, dediyim kimi, bu mənəvi bir deqradasiyadır ki, artıq insanların emosional durumundan istifadə edirlər və bir çox hallarda isə aldadırlar. Yəni, bu artıq dələduzluğun ən yüksək formasıdır ki, bizim, sizin adınızdan, digər bizim məşhur media qurumlarının adı ilə adamları alladırlar, onların etibarından sui-istifadə edirlər. Təkcə onların yox, onlara bizə yaranmış etibardan sui-istifadə edirlər və öz məqsədlərinə çatırlar. Təşəkkür edirəm, Müsalə xanım, gəldiniz studiyamıza və çox vacib bir fikirlər səsləndirdiniz. Çox sağ olun, siz sağ olun. Rekit jurnalistikadan danışdıq. Buradan elə fürsətdən istifadə edib üzümüzü tuturuq şəhid ailələrinə, qazi ailələrinə, belə dəllallara inanmasınlar, televiziyalara müraciət eləsinlər. Onsuz da onların vəziyyətindən bağlı bütün məlumatları işıqlandırır. Sağ olun, reala baxdınız.